Salam, xəbərlərə baxırsınız. Azərbaycanın siyasi məhbuslarının azadlığı uğrunda İttifaq bugün siyasi məhbusların yeni siyahısını elan edib. Siyahıda 133 nəfərin adı var. Azərbaycanın siyasi məhbuslarının azadlığı uğrunda İttifaq bugün siyasi məhbusların yeni siyahısını elan edib. Siyahıda 133 nəfərin adı var. Siyasi məhbuslar 11 qrupa təsnif edilib. Bu barədə İttifaqın koordinatoru, hüquq müdafiəçisi Elşən Həsənov bildirib. Jurnalistlər və blogerlər kateqoriyasında 8 nəfər, yazıçılar və şairlər kateqoriyasında 1 nəfər, hüquq müdafiəçiləri kateqoriyasında 1 nəfər, gənc fəallar qrupunda 4 nəfər var. Bundan başqa müxalif partiya və hərəkatların üzvləri qrupunda 11, MTN-dəki cinayətlərin qurbanları kateqoriyasında 8 nəfər var. Əvvəlki kimi ən böyük qrup dindarların qrupudur. Bu qrupda 70 nəfərin adı var. Siyasi girovlar qrupunda qohumlarının siyasi fəaliyyəti ilə əlaqədar mühakimə edilmiş 3 nəfər var. Keçmiş dövlət qulluqçuları qrupunda 3 nəfər var. Bundan başqa 10 nəfər sosial etiraz qurbanlarıdır. 14 nəfər ömürlük məhbuslardır. Təşkilatın əvvəlki siyahısı ötən ilin dekabrında elan edilib. Həmin vaxt siyahıda 160 nəfərin adı var idi. Buxarestdə Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarovun da iştirakı ilə 4 ölkənin nazirləri arasında görüş keçirilib. Bugün martın 4-də Buxarestdə Azərbaycan, Gürcüstan, Türkmənistan və Rumıniyanın xarici işlər nazirlərinin görüşü keçirilib. Dörd tərəfli görüşdən sonra Xəzər dənizi, Qara dəniz beynəlxalq nəqliyyat marşrutu ilə bağlı birgə bəyannamə imzalandığı bildirilir. Azərbaycan Xarici İşlər Nazirliyinin saytı Elmar Məmmədyarovun həmin məsələyə həsr edilən xüsusi yığıncaqdakı çıxışının mətnini də yayıb. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev martın 4-də ABŞ Etnik Anlaşma Fondunun prezidenti Mark Schneier'in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Bununla bağlı məlumatı Azərbaycan prezidentinin mətbuat xidməti yayıb. Ermənistan başnaziri Nikol Paşinyanın İrana səfəri zamanı təklif etdiyi tranzit qaz boru kəməri fikri Ermənistanda birmənalı qarşılanmayıb. Belə ki, energetika üzrə ekspert Armen Manbelyan İran qazının Ermənistan ərazisindən tranzitini xam xəyal adlandırıb. Erməni ekspert Armen Manvelyan bu yaxınlarda başnazir Nikol Paşinyanın Tehranı səfərindən sonra gündəmə gəlmiş İran qazının Ermənistan ərazisindən tranziti məsələsini xam xəyal adlandırıb. Energetika üzrə ekspert rəsmi Yerevanın İrandan təbii qaz idxalını artırmaq və bunun müqabilində qonşu ölkəyə elektrik enerjisi vermək barədə vədlərinə münasibət bildirib. O qeyd edib ki, Ermənistanda öz tələbatını belə güclə ödəyəcək həcmdə elektrik enerjisi istehsal olunur və onun İrana nəqlinin artırılması real deyil. Onun sözlərinə görə, Yerevanla Tehran arasında energetika layihələrinin həyata keçirilməsi həddindən artıq çətin olacaq. Hazırki geosiyasi reallıqda İran təbii qazının Ermənistan ərazisindən tranzitindən danışmaq ciddi deyil. Birincisi, İranın özünün təbii qaz hasilatı ilə bağlı problemləri mövcuddur. İkincisi isə Avropa İttifaqı Tehrandan qaz tədarükünə elə də maraq göstərmir. Ekspert əlavə edib ki, Ermənistan İran yüksək gərginlikli elektrik xəttinin tikintisində də problemlər yaranıb və bu səbəbdən Yerevan elektrik enerjisi müqabilində Tehrandan əlavə qaz ala bilməyəcək. İran səfirliyi Ermənistanın baş naziri Nikol Paşinyanın İran İslam Respublikasına səfəri ilə bağlı bəyanat yayıb. İranın dövlət rəsmiləri Ermənistanın baş naziri Nikol Paşinyan ilə Tehranda yaşayan bir qrup erməninin Ararat klubunda baş tutmuş özəl görüşünə heç bir müdaxilə etməyib. Bu görüşdə asılmış plakat və səsləndirilmiş şüarları öz başına atılmış və qəbul edilməz bir addım kimi qiymətləndirir və bunu pisləyir. Bu barədə İranın Azərbaycandakı səfirliyinin yaydığı bəyanatda deyilir. Qeyd olunur ki, İran müstəqillik qazandığı ilk və çətin günlərində həmişə Azərbaycan dövləti və millətinin yanında olub. Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib və bu siyasətini dəyişməyəcək. Stat. Həmçinin düşünürük ki, Qarabağ münaqişəsi Azərbaycan Respublikasının ərazi bütövlüyünə hörmət prinsipi əsasında və sülh danışıqları yolu ilə iki tərəf arasında həllini tapacaq. İran İslam Respublikasının Azərbaycan Respublikası ilə dostluğu və qardaşlığı əbədidir və heç bir təxribat iki xalqın iradəsinə xələl yetirə bilməz. Bayıl yamacında yaşayanlar üçün kompensasiyaları Nazirlər Kabineti müəyyənləşdirəcək. Bunu açıqlamasında Səbai rayon İcra Hakimiyyəti başçısının 2 saylı ərazi nümayəndəliyinin rəhbəri Mübariz Güləhmədov deyib.
Bayıl yamacında ötən il fevral ayında baş vermiş məlum sürüşmə hadisəsindən sonra dövlət qurumları tərəfindən burada müvafiq tədbirlər həyata keçirilib. Səbai rayon icra hakimiyyətindən verilən məlumata görə, bunu rayon icra hakimiyyətinin başçısının 2 saylı ərazi nümayəndəliyinin rəhbəri Mübariz Güləhmədov deyib. Mübariz Güləhmədov bildirib ki, ilk növbədə yararsız hala düşmüş 6 evin sahiblərinə müvafiq kompensasiya, təhlükə zonasında 98 evin sahiblərinə 11 aylıq kirayə haqları ödənilib. Sürüşmə zonasında yerli və xarici mütəxəssislərin iştirakı ilə araşdırmalar aparılıb və hazırda bu işlər davam etdirilir. O bildirib ki, ərazidəki vəziyyət dövlət qurumlarının nəzarətindədir. Məsələyə Nazirlər Kabinetində baxılır. Nazirlər Kabinetinin çıxaracağı qərara uyğun olaraq icra strukturları tərəfindən müvafiq tədbirlər həyata keçiriləcək. Azərbaycanda futbola pul xərcləyən şirkətlər vergidən azad olunacaq. Bu sözləri AFFA-nın baş katibi Elxan Məmmədov deyib. Azərbaycanda gəlirlərinin 10%-ni futbola sərf edən şirkətlər vergidən azad olunacaq. Bu sözləri AFFA-nın baş katibi Elxan Məmmədov deyib. Stat. Apreldə təşkili nəzərdə tutulan vergilərlə bağlı konfransa UEFA nümayəndəsi də dəvət olunacaq. Yerli və xarici şirkətləri həmin iclasa dəvət edəcək. Vergilər Nazirliyi yeni qaydalara görə güzəştlər tətbiq edəcək. Buna görə də iş adamlarını futbola cəlb etmək istəyirik. Mənfəətdən 10% futbola sərf edən vergidən azad olunacaq. Bu dəyişiklik əlavə motivasiya yaradacaq. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.